Qoç, bu günlərdə çətin suallara cavab tapmağa, problemlərinizi həll etməyə çalışın. Problemlərinizi dərindən analiz etsəniz, görəcəksiniz ki, onların həlli üçün bir deyil, bir neçə üsul var. Bugün özünüzü başqaları ilə müqayisə etməyin, axşam alış-veriş üçün münasib vaxtdır. Buğa, həmkarlarınız və qohumlarınız inad edəcəklər və siz onların təsiri altına düşməmək üçün çətinlik çəkəcəksiniz. Nəticə ədalətsiz olacaq. Siz öz problemlərinizi kənara qoyaraq başqalarının işləri ilə məşğul olacaqsınız. Hər dəfə güzəştə getməyiniz yersizdir. Öz maraqlarınız uğrunda çalışın. Əkizlər, işdə qərar tuta bilmirsiniz. Tez-tez fikrinizi başqaları yayındıracaq. Onlara elə gəlir ki, sizdən fərqli olaraq onların problemi daha aktualdır. Sakitlikdə onları başa salmaq cəhdinizlə uğursuz alınacaq. Çünki bundan da inciyəcəklər. Ona görə də öz maraqlarınızla onların arzuları arasında bir əlaqə yaradaraq hərəkətə keçməlisiniz. Xərçəng, işdə dərəbəylik baş alıb gedir. Bunun da ucbatından çox işin öhdəsindən gəlmək mümkün olmayacaq. Xırda məsələyə görə yaşanan mübarizələr sizi dəhşətli dərəcədə qıcıqlandıracaq. Alış-verişi təxirə salın. Gün əsasən sevgi macərası üçün münasibdir. İşdəki stresi yalnız bu yolla ata bilərsiniz. Şir, yaradıcılıq potensialınız yüksəkdir və bu, həyatınızın bütün sferalarına təsir edəcək. İşdə əhəmiyyətli dəyişikliklər baş verəcək. Yeni layihələrə başlaya bilərsiniz. Yaxınlarla münasibət yeni müstəvidə inkişaf edəcək. Fikir ayrılığının yerini qarşılıqlı anlaşma tutacaq. Qız, günü itkisiz və problemsiz başa vuracaqsınız. Özünüzə baxmağınız vacibdir. Gün kosmetik və sağlamlıq prosedurların icrası, imic dəyişikliyi üçün əlverişlidir. Axşam saatları romantik xarakterli xoş sürprizlər vəd edir. Tərəzi, situasiya yaxşılığa doğru dəyişəcək. Sübh tezdən əhvalınız yaxşı olmasa belə, axşama doğru bu negativ emosiyadan iz qalmayacaq. Bircə diqqətinizi toplamaqda çətinlik çəkəcəksiniz. Əgər bunun da öhdəsindən gəlsəniz, problemlərinizin yarısını həll edə bilərsiniz. Əqrəb, kişi cinsindən olan şəxslərlə aranızdakı işgüzar müqavilə məhsuldar və faydalı olacaq. Şərikli layihədə bütün vacib məsələlərə aydınlıq gətirəcəksiniz. Ancaq bugün qadınlarla dil tapmaq çətin olacaq. Digər tərəfdən, hökumət orqanlarının təmsilçiləri ilə təmasda olmaq arzu edilən deyil. Oxatan, işini sevən və işləməyi bacaranlar üçün uğurlu gündür. Ulduzlar məsləhət görür ki, faktlara diqqət yetirəsiniz. Bu, həm işgüzar, həm də şəxsi məsələlərə aiddir. Bugün yola çıxmağınız məsləhət görülmür. Gözlənilməz məsrəflərə özünüzü hazırlayın. Oğlaq, yaxşı olar ki, xəyalla gerçekliyi fərqləndirəsiniz. Öz gücü ilə planlarını düzgün dəyərləndirən şəxslər istəklərinə nail ola bilərlər. Amma xəyalpərəst oğlaqlar hər şeyi itirmək riski ilə üz-üzədir. Ehtimal ki, dostlar sizin ziyarətinizə gələcəklər. Birlikdə yaxşı zaman keçirəcəksiniz. Dolça, işgüzar münasibətlərdə ciddi fəsadlar özünü göstərəcək. Bürcün nümayəndələrinin müdiriyyətlə münasibətləri o dərəcədə kəskinləşəcək ki, onlar iş yerlərini dəyişmək qərarına gələcəklər. Digər tərəfdən, yaxınlarınızdan sizi narahat edən sualları cavablandırmağı tələb etməklə onların zəhləsini tökəcəksiniz. Balıqlar, ehtimal ki, maliyyə itkisi olacaq. Buna səbəb isə gözünüzü yumaraq pul xərcləməyinizdir. Şəxsi müstəvidə elə bir ciddi problem baş verməyəcək. Yaxınlarla yaxşı dil tapacaqsınız. Mübahisələrə yol verməyəcəksiniz. Gün ekskursiya xarakterli gəzintilər üçün münasib sayılır.